Bakıda həyat yoldaşını qətlə yetirən şəxs ölkədən qaçmaq istəyərkən saxlanılıb. Reporta istinadən xəbər verir ki, Binəqədi rayonunda yaşayan 1965-ci il təvəllüdlü Rasim Qaraoğlu Çəltikov ailə münaqişəsi zəminində həyat yoldaşı 1967-ci il təvəllüdlü Arifə Həsən qızı Çəltikovanın boğazını kəsərək onu qətlə yetirib. Daha sonra Çəltikov hadisə yerindən qaçaraq ölkəni tərk etmək istəyib. Lakin hüquq mühafizə orqanları əməkdaşları tərəfindən Qusar rayon Yalama keçid məntəqəsində Rusiya Federasiyasına qaçmaq istəyərkən saxlanılıb. Faktla bağlı Binəqədi rayon prokurorluğunda cinayət işi açılıb, araşdırma aparılır. Gülnar Ələmdar qızı, Dialog TV.